Hamıya salam dostlar, xoş gördük sizləri. Məntiq dərsimiz davam edir. Bir neçə məsələni qeyd etmək istəyirəm. İki məsələni qeyd eləyəcəyik və ondan sonra keçəcəyik növbəti aksiyonlara. Bundan əvvəl də əslində qeyd etmişdik. Lakin bəzən biz hansı bir məsələni öyrənirik, sonradan yadımızdan çıxır və ya qəflətdə oluruq və gəlib praktikada səhvlərə düşər oluruq. Bu cəhətdən təkrar olsa da iki məsələni çatdırmaq istəyirəm nəzərinizə. Birinci məsələ budur ki, biz lap əvvəldə qeyd etmişdik ki, məntiq elmində biz səhvlərə düşər olmayaq deyə məntiq elmi bizə qaydalar verir və o qaydalar vasitəsilə hansı bir bilgidə səhvlərə düşər olmaqdan, yəni bunun qarşısını kəsir, xətanın qarşısını kəsir. Və qeyd etmişdik ki, məntiq elmində əsasən hüsuli elmdən, yəni vasitəli elm vasitəsindən, vasitəli elmlə əlaqəli bir elmdir. Vasitəli elmdə səhvlərə düşər olmayaq deyə bizə kömək eləyir. Çünki qeyd etmişdik ki, xəta vasitəli elm, yəni hüsuli elmdə baş verə bilir. Lakin hüzuri elmdə xəta yoxdur. Çünki hüzuri elmdə dərk edən və dərk olunan, yəni bilən və bilinən ikisi də eynidir. Məsələn, aclıq misalını demişdik və yaxud da susuzluq misalını demişdik. Hüzuran dərk eləyir. Mən acmışamsa, daxilimdə hüzuran mənə acdığımı dərk eləyirəm. Və burada mən heç bir xəta edə bilmərəm. Yəni, acdıqdır bu. Bu mənə birbaşa mən onu dərk eləyirəm. Onu özün, acdığın özün dərk eləyirəm. Nəinki acdığın surətin. Amma hüsul elmdə hər hansı bir şeyin surətini dərk etməkdir. Ola bilsin ki, hansısa bir həqiqətə uyğun olmayan, reallıqdan üst-üstə düşməyən bir bilgi əldə etdim. Bir şeyin, bir nəsənin surətini əldə etdim və zəhimdə onu təsəvvür etdim, amma fərqli formadadır, səhv onu təsəvvür etdim. Məntiq elmdə gəlib bu səhvlərə düşər olmamaq üçün bizlərə qayda təqdim edir. Hüzur elmdə bu isə qeyri-mümkün deyil. Axı, orada dərk edən, dərk olunan ikisi eyni şeydir. Mənə aclıq gəlirsə, təbii ki, mən onu dərk edəmsə ilə acan da mənəm. Və aclığın bir növ belə deyək, dərk edən də mənəm, dərk olunan da mənəm. Mən yəni öz-özümü dərk edirəm və yaxud da varlığım, mən varam, mən varlığımı hüzuru dərk edirəm. Var olan da mənəm və varlığı dərk edən də. Yəni, mən özümü dərk edirəmsə, varlığımı dərk edirəmsə, burada bir dərk edən var və bir dərk olunan. Hər ikisi də mən özüməm, mənim özümdür dərk olunan. Dərk edən də elə mən özüməm. Yəni, burada xəta ola bilməz. Bu cəhətdə məntiq elmi xətaların qarşısını kəsirsə, mütləq olaraq bu hüsul elmə aid olmalıdır. Vasitəli elmdə deyərlər. Vasitəsiz elmə, hüzur elmə aid olmur. Hüzur elmdə xəta mümkün deyil. İkinci məsələdir bundan ibarət ki, düzdür biz demişdik ki, hüzur elmdə xəta ola bilir. Amma qəflət üzündən bunu qeyd etmişdik. Yəni, insan qəflətdə ola bilər. O qədər acdıq ona qalib gələ bilər ki, qələbə çala bilər ki, o elə bilər ki, mən susuzdur. Mən elə bilər ki, susuzdur. Məsələn, o qədər acdıq mənə qələbə çalıb, mən deyirəm, məsələn, susuzam. Halbuki o susuzluq deyil. Mənə hüzurən dərk olunan şey, yəni hüzur olaraq mən dərk etdiyim şeyin özü susuzluq deyil, acdıqdır və yaxud da ağrı. Mən onu dərk edirəm, burada xəta yoxdur. Hüzurən nəyi dərk edirəmsə, elə onun özüdür. Başqa bir şey deyil, surəti deyil ki, orada xəta edeyim. Amma qəflət üzündən dediyimiz kimi, aclıq insan o qədər qələbə çala bilər ki, o çaşıb deyir ki, məsələn, mən susuzlanmışam. Halbuki həqiqətdə susuzlamayıb. Bu acıb. Burada bu mənada qəflət üzündən xəta ola bilər. Amma bunu qeyd etmək lazım ki, burada alimlər, məntiqçilər qeyd edirlər ki, yenə də burada o qəflət üzündən olan xəta hüzur elminin özündə deyil. O, hüsuli elmdə yenə olur. Yəni, bir var ki, acdığın özü gəlsin, bir də var ki, deyərsən ki, mən acmışam. Mən acmışam deyəndə artıq o acdığın surətini təsəvvür etməkdir. Sən onun zihnində surətini təsəvvür edirsən. Əgər acdıq gəlibsə, sənə acmışansa, amma sən deyirsən, mən susuzlamışam, sənin o zihnində susuzluq təsəvvür olunub bunu deyirsən. Yenə bu gəlir hüsuli elmə aid olur. Bu cəhətdən səhv hüsuli elmin özündədir. Dərk etdiyin, təsəvvür etdiyin şeyin özü səhvdir. Yəni, nəinki sən o, burada sən acmısan, əslində
acmalı idin, amma susuzluq gəlir və yaxud əksinə xeyir. Hüzura nədirsə elə odur. Sadəcə olaraq sonradan fərqli-fərqli şeylərdir. Biri var ki, aclıq mənə hüzurən dərk olsun. Biri var ki, mən deyim ki, mən acmışam. Zihnimdə onu təsəvvür edirəm. Aclığı təsəvvür edirəm deyə bunu deyirəm. İndi acmışsansa və burada mən susuzlamışam deyirsənsə, bu hüsulidir. Zihnində onu səhv təsəvvür etdin, başqa bir şey təsəvvür etdin və burada xəta hüsulü elmin özündə baş verir. Əlbəttə, indi burada, məsələn, mən özüm şəxsi olaraq bəzi qaranda olan nöqtələr qalıb ki, ola bilsin ki, bir insan, yəni mümkün deyilmi, bir insana aclıq gəlsin, o aclığı susuz kimi başa düşsün, heç bir söz demədən, təsəvvür etmədən, yəni bu mümkün deyilmi? Burada belə qaranlıq nöqtələr var. Təbii ki, bunu da özünüzdə düşünün, təfəkkür edin ki, ola bilər, yoxsa yox. O cəhətdən bu iki məsələni qeyd etmək istədim ki, biz səhvlərə yol verməyək, çünki gələcək dərslərdə, oxuduğumuz dərslərdə bu səhvlər gəlib praktikada təsir etməsin. Bugünkü bizim növbəti aksiyomlardan biri, keçəcəyimiz aksiyomlardan biri intuitiv hökmlər olacaq. İntuitiv hökmlər bəzən buna deyərlər, yəni intuisiya. İnsan bəzən deyir, intuisiya mənə deyir, filan şey filandır, belə olub, belə olacaq və yaxud da. Bəzən deyirlər ki, intuisiya sürətli fikir prosesindən başqa bir şey deyil. Orada sürətli bir fikir prosesi baş verir. Bəzən qeyd edirlər ki, intuisiya sanki qeybi bir ilhamdır. Bəzi insanlara qeybi bir ilham olaraq ilham olunur. Məsələn, qeyd edirlər ki, yerin kürə şəklində olmasına ilk dəfə insanlar necə deyiblər, necə əldə ediblər, intuisiya yolu ilə kəşf ediblər, bunu qeyd edirlər. Məsələn, belə deyirlər ki, bir şəxs dənizin kənarında durmuşdu və uzaqdan sahilə doğru gələn bir gəminin dor ağacını gördü və sonra tədricən gəminin qalan hissələrini müşahidə etdi. Bu hadisə, yəni gəminin tədricən yuxarıdan aşağıya doğru görünməsi onun intuisiya ilə bu həqiqəti kəşf etməsinə səbəb oldu və yaxud da ayın işığı günəşdən də, ay işığını hardan alır, günəşdən alır. Bu hökmdə məsələn qeyd edirlər ki, intuitiv yollarla əldə ediblər. Yəni bunlar hamısı intuitiv hisslərlə bir növ deyək, intuitiv intuisiya ilə, insanlar intuisiya ilə bunu dərk edirlər. Buna deyərlər intuitiv hökmlər. Demək, burada bir neçə və yaxud da başqa məsələm, iki hadisənin bir-birindən əlaqəsi. Ta ki, bəzən deyirlər ki, bu iki dənə hadisə baş verdi, bunların bir-birindən əlaqəsi var idi. Bəzən heç əsaslandıra da bilmir, bu iki dənə hadisənin niyə bir-birindən əlaqəsi vardı, hardan bildiyin, argumentasiya edə bilmir. Bəzən görsən, argumentasiya edə bilmir. Amma bəzən argumentasiya olur, sadəcə olaraq, onun argumentasiyası aşkar deyil, gizlidir. Bu cəhətdən, yəni argumentasiyası var, amma aşkar edə bilmir. Nə mənada aşkar edə bilmir? Bu, ümumi olaraq paradoks kimi hamıya aydın bir məsələ deyil. Şəxsdən şəxsə, individualdır, şəxsdən şəxsə dəyişə bilir. Ola bilsin ki, bir şey sənin üçün, bir şey sən dərk edirsən, intuitiv hökmlərlə, intuisiyan sənə bir şey çatdırır, amma başqası onu dərk etmir. Başqası onu, o məcbur deyil ki, onu qəbul etsin. Paradoks kimi deyil ki, deyəm ki, bu paradoksu da hamı qəbul etməlidir. Burada heç bir dəlilə, argumentasiya ehtiyacı yoxdur. Hamı qəbul etməlidir. Xeyr, intuitiv hökmlər belə deyil. Şəxsdən şəxsə dəyişə bilir. İndividual bir məsələdir bu. Necə ki, məsələn, günəş və ay kimi. Ay, məsələn, öz işığını günəşdən alır. Bəzən, məsələn, onu qəbul etməyir. Əgər bizim üçün hansı başqa yollarla dəlillər olmasaydı, argumentasiya olmasaydı, məsələn, o dövrdə biri deyə bilərdi, bu, yəni, sənin özünə görə də sənin intuisiyan deyir, mənim intuisiyam onu demir, bu, şəxsi bir şeydir, individual bir məsələdir bu. Bu cəhətdən, dostlar, bir məsələ burada qeyd olunur. O da budur ki, qeyd olunur ki, biz nə qədər aksiyomlar keçdik. Bu da indi bugün keçdiyimiz 6-cı aksiyomdur. Məsələn, ilkin prinsip, təcrübə, hissi, müşahidələr, yəni mütəvatirat, indi keçdiyimiz intuitiv hökmlər, bunlar bir yerdə olsa da, yəni bunlar hamısı aksiyom hesab olunsa da, amma bu qanunlar hamısı ümumi deyil.
biz buna ümumi qəziyyə deyənmərik. Paradoks kimi deyənmərik ki, paradoks hamı üçün keçərlidir. İstəyir alim olsun, istəyir cahil olsun, istəyir savadlısı olsun, savadlısı fərq etmir. Hamı üçün eynidir paradoks. Savadsız bir şəxsdir belə paradoksun qeyri-mümkünlüyünü dərk edir. Amma bu bizlər, məsələn, mütəvatir tutaq ki, və yaxud da intuitiv hökmlər. Bunlar hamı üçün eyni olmaya bilər. Təsəvvür edin ki, bir dənə təbiətin fövqündə olan xarqıladə bir iş baş verib, möcüzə məsələn baş verib və mütəvatir vasitəsini insanlar bizə gəlib nəql eləyiblər. Elmli bir şəxs gələcək bu xarqıladə olan bir işi rahatlıqla qəbul etməyəcək. Niyə? Çünki gərək nə qədər insanlar onu nəql edəsin, mütəvatirin sayı çox olsun, yüzlərlə olsun ki, onu yəqinə çatsın. Amma sən bir savadsız, yəni adi bir insan, ya savadsız, ya adi bir insan onu dərhal qəbul eləyəcək. Çünki bir növ belə deyil, elmi adam deyil bu, hər şeyi təbiətlə əlaqələndirmir, yəni bunun üçün rahat da qəbul etmək. 10 nəfər də məsələn desə, əlbəttə hamısı eyni deyil təbii ki, hamısı eyni deyil. 10 nəfər desə ki, filan iş, filan möcüzə baş verib, onu rahatlıqla qəbul edəcək, deyəcək ki, 10 nəfər yalan deməz. Amma elmi bir şəxs heç zaman bunu rahatlıqla qəbul etməyəcək. Bu da onu göstərək ki, mütəvatir hamı üçün eyni deyil, ümumi deyil bu. Fərqlənə bilir, şəxsdən şəxsə fərqlənə bilir və yaxud da dediyimiz intuitiv hökmlər kimi fikir ayrılığı mövcud ola bilər. Amma paradoks ilkin prinsipdə heç də fikir ayrılığı yoxdur. Savadlısı, savadsızı, alimi, cahili hamısı eyni fikri qəbul edir. Burada qətiyyən fikir ayrılığı müşahidə olunmur. Bu cəhətdən bütün aksiomlar təbii ki eyni yerdə olsa da, yəni hamısı aksiomda olsa da, amma hamısı ümumi şəxsdə, yəni ümumi deyil. Bəziləri individual ola bilir. Bəzilərində dəlilə əsaslanmağa güclü bir əsasa ehtiyac var ki, o gəlib aksioma güclü bir argumentasiya olmalı ki, o gəlib aksioma çevrilə bilsin. Əks halda aksiom kimi ola bilməz. Bu da dostlar bizim 5-ci olan aksiomlardan intuitiv hökmlər idi. İndi isə gəldik növbəti 6-cı və axırıncı hökmlərə, yəni aksiomlara daha doğrusu, o da fitri hökmlərdir. Fitri hökmlər misal deyim və misalla təhlil edəcəyik. Məsələn, 100 ədəd. Deyirik ki, 20 ədədi 100 ədədinin 5-də biridir. Yəni, 5 dənə 20 ədəd var ki, o gəlib olur 100 ədəd. Bunu necə qəbul etdik? Bunu hamı qəbul edir və rahatlıqla qəbul edirik. Bunlara deyilər fitri hökmlər. Fitrətən insan bunu bilir. Fitri hökmdə ilkin prinsiplər. Biz nə dedik ilkin prinsiplərdə? Dedik ki, ilkin prinsip özündən heç bir dəlil, yəni ümumiyyətlə ilkin prinsipi əsaslandırmaq mümkün deyil. Xarici bir dəlillər ikiz olur. Daxili dəlil və xarici dəlil. Bir şeyin elə daxilindən əsaslandırmaq olur bunu. Bir şey də var ki, xaricidən bir əsaslandırma olmalıdır. İlkin prinsip xaricidən heç bir əsaslandırma yoxdur burada. Dəlil gətirmək mümkün deyil. Amma bəzi aksiomlar var ki, dəlil gətirmək mümkündür. Yəni, orada kiçik müqəddimə, böyük müqəddimə, qrup və nəticə əldə etmək olur. Amma məsələn, ilkin prinsipdə elə deyil. İlkin prinsipdə heç, biz yadızlarsa biz demişdik, subyekti təsəvvür etməklə dərhal predmetdə təsəvvür olunur. Paradoks qeyri-mümkündür. Yəni, dərhal subyektlə predikat, elə birbaşa subyekti insan təsəvvür etsə, dərhal onun predikatda insana hasil olacaq. Bu cəhətdən, bəzi aksiomlar var ki, növbəti sözümüzdə, bəhsimizdə deyəcəyik. Bəzi aksiomlar var ki, onlar xarici olan, xaricdən bir dəlilə ehtiyac var. Bəzilərdə var ki, daxili dəlillərə ehtiyac var. Bəzilərdə var ki, sizinə daxili, nə xarici olan dəlilə ehtiyac yoxdur. Burada heç əsaslandırmaq mümkün deyil. Paradoks kimi, nə xarici, nə daxili bir dəlilə ehtiyac yoxdur. Ümumiyyətlə, əsaslandırmaq olmur bunu. Bu bizim, dostlar, fitri hökmlərin, belə deyək,
misalı idi, dedi ki, məsələn, 20 ədədi 100 ədədinin 5-də 1-idir. Fitri hökmdə qeyd edirlər ki, yaxşı, fitri hökmlər hansı hökmlərindəndir? Daxili, yoxsa xarici bir argumentasiya ehtiyac var, yoxsa yoxdur? Yoxsa elə bu da ilkin prinsip kimi nə daxili, nə xarici olan əsaslandırmaya ehtiyac yoxdur? Bu necədir? Ərəbcə burada bir dənə bir məntiq kitablarında qeyd var. İstəyirəm onu oxuyum, qeyd eləyək, onunla təhlil eləyək. Qeyd olunur ki, وَلَاكِنَّ لَاَوْسَتَ فِي الدَّلِيلِ يُلَازِمُ تِلْكَ الْقَدِيَّ وَلَا يَنْفَقُ عَنْهَا. Biz bir nəticəni əldə etmək üçün əsasən orta terminlərdən istifadə edirik və orta termini araşdırmaq üçün təfəkkür edirik. İki dənə hökmü, yəni bir hökmdən nəticə əldə etmək üçün orta termini axtarırıq və təfəkkür vasitəsində biz orta termini axtarırıq bir nəticə əldə edirik. Məsələn, görəsən su cisimdir yoxsa yox? Mən suyun cisim olub olmamasını bilmək istəyirəm, fərz edək. İndi su cisimdir deyəndə burada təfəkkürə ehtiyac var. Təfəkkür dedik nədir? Təfəkkür yəni budur ki, insan bir məhsulla üzləşir. Məhsulun lap birinci dərslərdə bunu demişdik. Məhsulla üzləşir. Məhsulun hansı növ məhsul olduğunu təyin edir. Tibb elminə aiddir, fizika, kimya. Bunları təyin etdikdən sonra o məhsuldan gedir məluma. Və sonra nə edir? Özündə bəzi gizlin olan bəzi məlumatlar var ki, o məlumatlar arasında seyr edir və oradan bu məhsula uyğun bir məlum tapır və sonra niyə təzədən bu məlumu götürəndən sonra məlumlar arasında seyr edəndən sonra o məlumu ona uyğun məlumu tapır, gedir onu niyə o məhsulu məluma çevirir. Yəni özündə müəyyən qədər məlumlar var ki, o məlumlar vasitəsilə bəzi məhsulları məluma çevirir. Burada həmin bu prosesdə ki, biz deyirik ki, insan məhsula üzvləşir, gedir məlumlara, özündə olan bəzi məlumlar arasında get-gəl edir, o məhsulun növünü təyin edir. Bax, bu get-gəl etmək, məlumlar içərisində hərəkət etmək əslində orada orta termini tapmaqdır. Yəni, orta termini tapır ki, orta termin vasitəsilə o məhsulu məluma çevirsin. Orta termin dedik ki, müştərəkdir. Onda da var, məhsulda da olur, bu mənim axtardığım məlumlar da olur ki, mən bu orta terminlər o məhsulu əlaqələndirib nəticə əldə edə bilim. Necə ki, burada deyirik, su cisimdir deyəndə suyun cisim olmasını necə sən bildin? Mən birinci bunu bilirəm. Bu mənə yəqindir ki, su mayədir. Sunun mayə olmasını bilirəm. Və mən nə edirəm? Mən gedirəm bildiyim məlumatlara üz vururam. Bildiyim məlumat nədir? Məsələn, bütün mayə cisimdir. Bunu bilirəm. Əgər bütün mayə cisimdirsə, nəticə olaraq nə olacaq? Və bu su da mayədirsə və bütün mayə cisimdirsə, hər ikisində mayə var və bu da ümumi hökmdir, sənin bildiyin məlumatlardır. Burada da mayə var, burada da mayə var. Hər ikisi mayə olduğuna görə, yəni burada da mayə, orta termin olduğuna görə, müştərək olduğuna görə sən artıq bu mayə ilə bu mayə ilə əlaqələndirirsən, burada da nəticə gəlib çıxır ki, su cisimdir. Nə əslində? Çünki dedik, su mayədir və bütün mayə cisimdir. Əgər bütün mayə də cisimdirsə, su da mayədir axı. Burada orta termin var. Birinci, kiçik müqəddimədə su mayədir, böyük müqəddimədə bütün mayə cisimdir və bu mayə orta termin iki hökmü əlaqələndirir və sonda bir nəticə əldə edirik. Bu nəticə də budur ki, su cisimdir. Burada da biz nə edirik? Həmin o nəticələri, məhsulu məluma çevirmək üçün o məlumlar arasında orta termini axtarıb, o məhsula uyğun orta termin vasitəsində onu əlaqələndirik, onu məluma çeviririk. Fitri hökmlərdə, buna deyirlər təfəkkür, bax bu təfəkkür idi, axtarıb, orta termini axtarmaq bu təfəkkür idi, məlumlar arasında orta termini axtarırsan. Amma fitri hökmlərdə orta termin var, lakin orta termin zehindən gizli deyil və burada düşünməyə, təfəkkür prosesinə ehtiyac yoxdur. Burada kimi, dediyimiz kimi girib burada məlum arasında orta termini axtırarsan, buna ehtiyac yoxdur. Burada orta termin var, bunu inkar etmək olmaz. Fitri hökmlərdə orta termin var. 20 ədədi, 100 ədədin 5-də 1-idir. Var orta termini, əlaqələndirirsən. Amma burada düşüncəyə ehtiyac yoxdur. Dərin bir düşüncəyə dalmağa ehtiyac yoxdur. Araşdırmağa ehtiyac yoxdur. Bir növ deyək, burada orta termin sənin özündə, nəfsində hazırdır. Nəfsində var. Sən bunu dərk edirsən birbaşa.
Fitri qəziyyədə, ona görə fitri qəziyyədə özündən xaric dəlilə ehtiyac duyulmur. Mən gedim özümdən xaric orta terminlər tapım. Necə bu misalda dediyimiz kimi məlum arasında get-gəl edim orta termin tapım. Xeyr, buna ehtiyac yoxdur. Yəni xaricdən dəlilə ehtiyac yoxdur. Orta termini tapıb əsaslandırmağa ehtiyac yoxdur. Burada dəlil daxilidir. Var dəlil, dəlilə ehtiyac var, amma daxilidir. Elə o, necə deyim, o qəziyyənin özündədir, içərisində sən bunu dərk edirsən. İnsan özündədir, insan nəfsində bu hazırdır. Orta termin nəfsində bir növ hazırdır. Deməli, bu dediyimiz nəticələrdən aydın oldu ki, əslində paradoks 3, üzr istəyirəm, aksiomlar, aksiom olan qəziyyələr 3 hissəyə bölünür. Bəzi qəziyyələr var ki, onlar nə daxili, nə də xarici argumentasiyaya ehtiyac duyulmur. Heç mümkün də deyil xarici və daxili argumentasiya edəsən. Məsələn, paradoks kimi. Nə xarici, nə daxili. Nə onun daxilində ki, daxilində orta termin var, nə onun daxilində, məsələn, dəlil var, əsas var ki, deyəsən ki, bəli, paradoks qeyri-mümkün. Nə də ki, məsələn, mən gedim məlumatlar arasında nəsə ona uyğun bir orta termin tapım gəlim deyim ki, bu paradoks qeyri-mümkün. Ehtiyac yoxdur. Yoxdur. Yəni bu yoxdur. Sən birbaşa elə subyekti təsəvvür etməklə elə predikat dərhal subyektə nisbət verilir, predikasiya olunur. Bu birinci növ aksiomlar idi. İkinci növ aksiomlar isə o aksiomlardır ki, burada argumentasiya olunmalıdır. Argumentasiya ehtiyac var, amma buradakı argumentasiya xarici deyil, daxili argumentasiyadır. Zehində hazırdır, nəfsdə hazırdır. Bu da dediyimiz elə fitri hökmlər kimi. 20 ədəd, 100 ədədin 5-də 1-idir. Burada mən xarici argumentasiya etməyə, xaricidən argumentasiya etməyə orada termin tapmama ehtiyac yoxdur. Mən burada elə zehnimdə hazırdır bu. Orta termin, argument zehnimdə burada hazırdır. Burada təfəkkürə, təfəkkür prosesinə ehtiyac duyulmur. Birinci, indi üçüncüdə deyəcək, üçüncü kimi təfəkkürə ehtiyac duyulmur. Bu fitridir. İnsan fitrətən bunu dərk edir. Fitrətən insan bunun başa düşür. Buna deyirlər ərəbcə termin olaraq lazım və məlzum. Yəni bir lazım və məlzum, lazım və lazım olunan bir şey bir-birindən heç vaxt ayrılmaz. Bir şey varsa onun müəyyən bir lazım olan bir şey də olmalıdır. Əgər məsələn mən 100 deyirəmsə 100-ün nə olmalıdır? Demək lazım ki 100 ədədi 5-ə bölünəndə 20 eləsin və 20 burada nə olur? 5 20 100 ədədin 5-də 1-i sayılmalıdır. 5-də 1-i olmalıdır. Yəni bunlar lazım və məlzum var burada. 100 ədədi əgər 5 yerə bölürsə lazım ki burada nə olsun? Demək 20-yə bölür. 5 dənə 20 olsun. Və yaxud da məsələn 20 belə deyək, 5-də 100-ün 5-də 1-i sayılmalıdır, olmalıdır. İndi mən bunu dərinə də girib istəmirəm, o lazım məzun bəhsini geniş açılıq. Xulası dedim ki, aydın olsun. Üçüncü növ aksiomlar isə o aksiomlardır ki, argumentasiya burada da ehtiyac var ikincidə kim. Amma burada argumentasiya, belə deyək, ehtiyac var argumentasiya, amma ondan xaric. Yəni, daxili argumentasiya deyil, fitri hökmlər kimi daxilən deyil, ondan xaric olan argumentasiya ehtiyac var. Burada artıq təfəkkürə ehtiyac duyulur, burada təfəkkür etməlisən. İnsan orta terminləri tapmalıdır, təfəkkür edib, orta termini tapıb, əlaqəndirib, nəticə çıxartmalıdır burada. İndi məsələn, tutaq ki, mütəvatir və ya təcrübə məsələm demək olar. İndi orada Məhəmməd Baqir sədrindən Aristotel arasında fikir ayrılığı var. Buna əsasən Aristotelin məntiqində aksiomlar deyir ki, Aristotel deyir ki, aksiomlar eyni deyil. Hamısı eyni forma deyil. Biri birindən, biri məsələn öndə ola bilər. Məsələn, ilkin prinsip digər aksiomlara nisbətdə öndədir. Amma digəri ondan sonra gəlir. Birinci olan hansıdır? O aksiomlardır ki, nə daxili, nə xarici argumentasiya ehtiyac duyulmur. Bu əvvəldir. Dediyimiz misal olaraq paradoks kimi. Məsələn, ikinci argumentasiya, ikinci aksiom budur ki, orada məsələn, tutaq ki, misal olaraq deyirik, daxili olan ancaq argumentasiya ehtiyac var. Xarici yox, tutaq ki, fitri deyirik. Üçüncü isə digərlər, məsələn, xaricə ehtiyac var. Bu da dostlar, bizim bəhsimiz idi.
fitri hökmlər haqqında idi. Fitri hökmlər dərsimizdə bura qədər fitri hökmləri oxuduq, qurtardıq. Daha doğrusu aksiomlardan artıq qurtardıq. Bugün aksiomların 6 növün tamamladıq və ümid edirəm ki, aydın izah edə bildim və qaranlıq bir nöqtələr qalmadı sizin üçün. Burada bir məsələni qeyd eləyək, xülasa qeyd eləyək, ondan sonra dərsimizi yekunlaşdıraq. Biz dedik ki, ən aksiom olan ilkin, yəni birinci olan aksiom ilkin prinsiplərdir. Məsələn, paradoks kimi. Və dedik ki, ilkin prinsiplərini xülasa qeyd etdi, bugün daha geniş açılayacaq. Dedik ki, ilkin prinsip, onun predmeti, yeganə predmeti paradoksdur. Əlbəttə, bəzilə dedik ki, tam öz hissəsindən böyükdür. Bu da onun predmetlərindəndir. Və yaxud da dairə qeyri-mümkündür, dövr qeyri-mümkündür. Bu da onların predmetlərindəndir. Amma bəziləri qeyd edirlər, hətta müasir məntiqçilər də qeyd edirlər ki, xeyr, ilkin prinsip onun yeganə predmeti yalnız və yalnız paradoksdur. Digərləri əsaslandırıla bilər. Çünki ilkin prinsip dedik ki, odur ki, əsaslandırıla bilmir. Qeyri-mümkündür. Amma biz, məsələn, dövr qeyri-mümkündür. Bunu əsaslandıra bilərik. Və ya tam öz hissəsindən böyükdür. Bunu əsaslandıra bilərik. Necə? Birinci gələk dövr məsələsini əsaslandıraq. Vaxt olsa sonra tam öz hissəsindən böyükdür. Bunu əsaslandıraraq. Baxın, dövr qeyri-mümkündür. Necə əsaslandırırsan? Dövrəyən bilirik nədir? Tutaq ki, mən deyirəm ki, A, B-nin səbəbidir. Sonra deyirəm ki, B, A-nın səbəbidir. Təzədən deyirəm ki, A, B-nin səbəbidir və belə dövr baş verir. Belə dövr gedəcək. Və yaxud da məsələn, misal üçün, deyirəm ki, kitab fərziliyə, dəftərin səbəbidir, dəftər kompüterin səbəbidir, təzədən kompüter kitabın səbəbidir. Kitab, yəni nə qədər istəyirsən, genişləndirmək olar əhatəni. Bu, deyir, qeyri-mümkündür. Necə paradoks kimi qeyri-mümkündür? İnsan bunu dərk eləyir, əsaslandırmaya ehtiyacdır. Xeyr, əsaslandıra bilərsən, elə bunu əsaslandırması özü gəlir paradoksa qayıdır. Paradoks vasitəsilə onlar əsaslanır. Əgər əsaslana bilirsə, deməli onlar ilkin prinsipdən sayıla bilməz. İlkin prinsipi yalnız paradoks ki, o əsaslandırıla bilmir. Qeyri-mümkündür. Bununla belə hamı üçün bu aksiomdur. Məsələn, necə? Əgər desək ki, A, B-nin səbəbidir. B də A-nın səbəbidir. Burada nə baş verəcək? Burada əgər A, B-nin səbəbidir deyəndə, birinci belə götürür. A müqəddimədir, yəni birinci A gəlir. Sonra və B də sonra da mütəxir deyərlər də, buna yəni sonra gəlir, ikinci dərəcəli olaraq gəlir. Sonra təzdən biz gəlib deyirik ki, B, A-nın səbəbidir. Onda bu təzdən B ki, sonradan gələn, gəlir olur müqəddəm, əvvəldə gələn. A-dakı əvvəldə gələn müqəddim idi, sonradan gəlir, olur ikinci dərəcəli. Yəni, A əgər B-nin səbəbdirsə, deməli, A əvvəldə gəlməlidir, müqəddimədir. Bu da mütəxirdir, yəni sonradan gələn ikincidir. İndi sən gəlib burada deyilir, B A-nın səbəbidir. Bu təzdən gəldi, müqəddimə olan şey gəldi, ikinci dərəcəyə düşdü. Yəni, eyni şey həm müqəddəm olsun, həm də mütəxir olsun. Yəni, həm eyni şey həm əvvəldə gəlsin, həm sonrada gəlsin, birinci dərəcədə olsun, sonra həm ikinci dərəcədə olsun. Eyni anda bu mümkün deyil. Niyə? Paradoks baş verir burada. Burada paradoks baş verir. Sən A həm əvvəldə gəlir, həm sonra da gəlir, bu paradoks baş verir. İkisindən biri olmalıdır. Yəni, mümkün deyil ikisi də eyni anda olsun. A ya B-nin səbəbidir, ya da nəticəsi. Mümkün deyil ki, A həm B-nin səbəbidir, həm də nəticəsi olsun. Və biz bunu gəlib paradoksla əsaslandırırıq. Burada paradoksun meydana gəlməsi olur. Və ona görə də dövr burada əslində paradoksla necə deyim, əsaslanır. Yəni, biz onu paradoks vasitəsilə aksiom hesab edirik. Bura qədər dərsimiz dostlar, ümid edirəm fikrimi izah edə bildim və sonda da aydın oldu ki, əslində paradoks bir növ ola bilər. O da daha doğrusu ilkin prinsipin predmeti birdir, o da ki, paradoks. Sağ olun dostlar, salamat qalın və elhamdülillah, Rabbil alamin.